Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabirliyində Dövlət Məşğulluq Agentliyində məşğulluq marafonunda fəal iştirak edən işə götürənlərlə görüş keçirilib. Agentliyin idarə heyətinin sədri Mustafa Abbasbəyli deyib ki, şəhidlərin ailə üzvləri qazilərə sosial dəstək tədbirləri çərçivəsində 5420 nəfər özünü məşğulluq proqramına cəlb edilib, 2250 nəfər isə münasib işlə təmin edilib. Məşğulluq marafonuna artıq 570 işə götürən qoşulub və 3314 vakansiya təqdim olunub. Vakansiyalar üzrə 1036 nəfər işlə təmin olunub. Göndərişlərin verilməsi hazırda da davam edir. Görüşdə məşğulluq marafonunda fəal iştirak edən işə götürənlərə təşəkkürnamələr verilib. 7400-dən artıq şəxsin məşğulluğunu bu və ya digər formada təmin etməyə nail olduq. Bunların 5300-dən artığı özünü məşğulluq proqramına cəlb olundu. 44 nəfər kvot üzrə iş yerlərinə cəlb oluna bildi. 42 nəfəri biz əmək haqqın birgə maliyyələşməsi prosesinə cəlb etdik. 530 nəfəri ictimai işlərə cəlb etdik. Təxminən 500-ə yaxın şəxsi biz mövcud vakansiyalar üzrə işlə təmin edə bildik və əlbəttə 2033 nəfəri biz bugünün məlumatına görə məşğulluq marafonu çərçivəsində bizim sosial tərəfdaşlarla birlikdə onların məşğulluğunu təmin edə bildik.